Bir daha salam, hörmətli izləyicilər. Verişimizin ikinci saatındayıq və yenə də maraqlı mövzularımız olacaq. İlk olaraq qeyd edirik ki, dünyanın neft şirkətlərinin gəlirləri kəskin olaraq azalıb. Bu barədə bizə iqtisadçılar, neft mütəxəssisləri danışacaqlar. Amma eyni zamanda xəbərlərimiz olacaq, onları da sizə təqdim edəcəyik. Bəli, Türkiyədə yaşayan azərbaycanlı məcburi köçkünlərin hüquqi statusu rəsmiləşdiriləcək. Buna dair məlumat var və qeyd olunur ki, 1992-ci illəri arasında Ermənistan-Azərbaycan münaqişəsi ilə əlaqədar Türkiyəyə köçmüş və hazırda heç bir hüquqi statusu olmayan, o cümlədən tibbi və sosial sığortası olmayan, təhsil, notarius və s. kimi haqlardan yararlana bilməyən Azərbaycan vətəndaşlarının hüquqi statusunun 2021-2022-ci illərdə rəsmiləşdirilməsi nəzərdə tutulur. İki ölkəyə dair digər bir xəbərimiz də var. Azərbaycan və Türkiyə arasında hava nəqliyyatı müqaviləsi imzalanacaq. Bu müqavilə bu ilin sonuna kimi rəsmiləşdirilməsi nəzərdə tutulur və Türkiyə-Azərbaycan İqtisadi Əməkdaşlığına dair fəaliyyət planında artıq bu sənəd öz əksini tapıb. Yeri gəlmişkən daha bir xəbər var. Gürcüstanda son sutkada 20 nəfər COVID-19-dan həyatını itirib. Əslində, dünyanın bir çox yerlərində ölüm hallarında çoxalma, daha doğrusu azalma var, amma COVID-19-a yoluxmada da biraz çoxalma olduğu söylənilir. Buna baxmayaraq, Dünya Səhiyyə Təşkilatı əslində vəziyyətin bir o qədər də gərgin olmadığını söylüyor və yavaş-yavaş səngimə var, amma digər tərəfdən də Delta ştamı təhlükəsi hər birimizin həyatında mövcuddur. Elə Çinar yeri gəlmişkən, Ermənistanda da artıq yoluxma hallarında bir artım müşahidə olunub. Bununla bağlı ölkənin Səhiyyə Nazirliyi məlumat yayıb və dünən 186 yoluxma hadisəsi baş verib və ümumilikdə bu ölkədə virusa yoluxanların sayı 226 min nəfərə yaxındır. 5 min nəfərə yaxında ölüm hadisəsi bu günə kimi qeydə alınıb. Çox maraqlı məqamlar var. Xüsusilə də Rasim, mənim üçün maraqlı olan məqamlardan biri ondan ibarətdir ki, bildirilir ki, Delta ştamı daha öldürücüdür, amma Delta ştamının yayıldığı bu günlərdə ölüm hallarında da ciddi bir azalma var. Bu tendensiya nədən irəli gəlir? Bu barədə danışacağıq. Eləcə də bir çox ölkələrdə artıq vaksinasiya prosesi məcburidir. Bu zərurət nədən yaranır? Əgər yoluxma sayında bir o qədər də ciddi artım yoxdursa, vaksinasiya prosesi dünya üçün nə üçün məcburi hesab olunur? Bu barədə də danışacağıq və bizimlə bağlantıda həkim Ramin Nərimandır. Hər vaxtınız xeyir olsun. Salamlayırıq sizi. Xoş gördük sizi. Salam, xoş gördük. Həkim üçün olaraq soruşmaq istəyərdik. Elə Dünya Səhiyyə Təşkilatı məlumatını qeyd olundu. Yoluxma hallarında, ölüm hallarında müəyyən qədər azalmalar var. Amma bütün bunlara baxmayaraq bir gərginlik də hökm sürür. Nəyə görə bəzi ölkələr artıq məcburi vaksinasiya prosesinə keçirlər? Onlar vadar edən nədir? Siz özünüz də söylədiniz. Yəni, baxmayaraq ki, Delta ştamı 100-ə yaxın dünya ölkəsində yayılıb artıq. Amma ölüm saylarında da, yoluxma sayında da azalma var. Bu çox böyük ehtimalla peyvəndləməyə bağlı olan bir nüansdır. Mən keçən dəfə də sizin yenə də bu verilişdə söyləmişdim. Yəni, Delta ştamının ölümcül olması, sürətlə yayılması haqqında deyilənlər bir o qədər də özünü doğrultmur. Və onu da bildirmişdim ki, Britaniya ştamı da yeni çıxan vaxtda onun haqqında da söylənmişdi ki, Britaniya ştamı da sürətlə yayılır, kifayət qədər digər ştamlarla müqayisədə, koronavirusun digər ştamlarla müqayisədə ölümcüdür. Amma praktikada elə bir hal yaşamadı. Onun üçün də mən yenə də deyirəm ki, bu Delta ştamı haqqında negativ söylən fikirlərə heç də belə yaxına buraxmaq lazım deyil, optimist yanaşmaq lazımdır. Artıq peyvəndləmə öz işini görür, kifayət qədər səhiyyə sisteminin üzərinə düşən yükü yüngülləşdirir. Qaldı ki, peyvəndləmənin məcburi qaydada həyata keçirilməsinə burada müəyyən nüanslar var. Baxın, heç kim belə deyək ki, peyvənd olunmaq istəmir, amma xəstələnəndə yenə də üz tutduğu yerlər tibb müəssisələri olur və bu da tibb müəssisələrinin yüklənməsinə səbəb olur. Bu hal bütün dünyada müşahidə olunur, amma heç kim onu nəzərə almır ki, vaksinasiya 100 ilə yaxındır ki, dünyada tətbiq olunur. Demək olar ki, ən azından birləşmiş bu keçmiş Sovet ölkələrində doğulandan bir həftə peyvəndə olur. Onun hər hansı bir negatif təsirini bugünə qədər heç kim görməyib, müşahidə eləməyib. Nə üçün insanlarda belə bir vaksina qarşı negatif fikir formalaşır, mən onu başa düşə bilmirəm. Yəni, vaksinasiyadan alınan effekt göz qabağındadır
Və xəstələnən insanlar baxmayaraq ki, vaksindən onlar yayınırlar, yenə də səhiyyə sisteminə üz tuturlar və ona düşən maddi zərərin hamısını səhiyyə sistemi çəkir. Onun üçün də artıq bu maddi zərər dəfələrlə profilaktikadan baha başa gəldiyinə, yəni vaksinasiyadan dəfələrlə artıq baha başa gəldiyinə və həyatı təhlükə daşıdığına görə artıq dünya vaksinasiyada həvəsləndirilmədən məcburi sistemə keçdi. Bilirsiniz ki, Avropada da müəyyən həvəsləndirici vasitələrdən istifadə olundu, amma orada da özünü o qədər doğrultmadı. Onun üçün də bütün dünya ölkələri demək olar ki, artıq hətta Avropa ölkələri, hansı ki orada, belə deyək ki, şəxsi azadlıq, şəxsi seçmə böyük hörmət olunur. Onlar da məcbur vaksinasiyaya üz tutdular. Həkim, söyləyirsiniz ki, illər öncə də hələ Sovet dönəmində də Azərbaycanda da bir çox yerlərdə də bu vaksinlər tətbiq olunub. Təbii ki, COVID-19-u nəzərdə tutmuruq. Bu qrip vaksini ola bilər və yaxud da vərəm vaksini ola bilər. Amma onların nəticələrini biz uzun illər boyu görmüşük. Yəni, artıq öz təsdiqini tapıb, etibarlılıq qazanıb. Amma COVID-19 həm yeni virusdur, həm də həmin tətbiq olunan vaksinə dair də tam olaraq 100%-li bir sığorta verilmir. Yəni, bildirilir ki, hələ onun nəticələrini biz müəyyən illərdən sonra görəcəyik. Ola bilər ki, insanlarda yaranan bu tərəddüdlər də elə bundan doğur. İstənilən vaksində əlavə təsirlər müşahidə oluna bilər. Və koronavirusun da vaksinində olunan əlavə, müşahidə olunan əlavə təsirlər heç də digər vaksinlərdəkindən çox deyil, ciddi deyil. Yəni, ümumiyyətlə, vaksinasiyada hər 1 milyon insanda bir ciddi əlavə təsir müşahidə oluna bilər. Bugünə qədər Azərbaycanda bilirsiniz, 1,5 milyondan çox insan 2 doza vaksin alıb, bir o qədərə də bir dozanı almış şəxslər var. Onlar arasında hər hansı bir ciddi əlavə təsirlər müşahidə olunmuyor. Bu tək Azərbaycanda belə deyil, bütün dünyada da belədir. Dediyinizdə müəyyən həqiqət var ki, bəli, o əvvəllər istifadə olunan vaksinlər haqqında bütün tibbi qaydalar gözlənilib, məlumat var və s. və s. Amma koronavirusun peyvəndində bu məlumatlar yoxdur. Vaxt gələndə o peyvəndlərdən necə ki, məlumat əldə olundu vaxt keçəndən sonra, vaxt gələcək koronavirusun peyvəndində də həmin məlumatlar əldə olunacaq. Və belə bir addımın atılması məcburiyyətdən olub. Yəni koronavirusun peyvəndinin əldə olunması, onun gözlənilməsi kifayət qədər uzun müddət çəkərdi. Ümumiyyətlə, bir peyvəndin əldə olunması 5-7 il hardasa çəkir. 5-7 ilə qədər bilirsiniz ki, kifayət qədər ölüm müşahidə oluna bilərdi. Amma müqayisədə görürsünüz ki, koronavirusun peyvəndinə istifadə olunan ölkələrdə yoluxma sayı da azalıb və yoluxma olduğu halda da belə süni tənəffüs aparatına qoşulması, ümumiyyətlə, qospitalizasiya olunmasında külli miqdarda azalma müşahidə olunur. Ona görə də vaksindən qaçmaq yəni lazım deyil. Yəni şəxsən mən özüm də koronavirus əleyhinə vaksin almışam hər iki dozanı. Həkim, son vaxtlar daha doğrusu elə bir gün yoxdur ki, dünya mətbuatında biz saxta peyvəndlərlə bağlı məlumatları almayaq. Ümumiyyətlə, saxta vaksinlər nədir və yaxud da ki, niyə onlar saxta olduğu sübut olunur? Ümumiyyətlə, tibbi ləvazimatların, tibbi preparatların saxtalaşdırılmasının bir neçə yolu var. Onlardan biri odur ki, doğrudan da həmin molekula yaxud da ki, vaksin vasitəsi olur, sadəcə doza uyğun olmur. İkincisi, ümumiyyətlə hazırlanan materialın içərisində söylənilən molekula ümumiyyətlə olmur. Yəni, hazırda koronavirus peyvəndinin saxtalaşdırılması istiqamətində ən böyük atılan addımlar ikinci saxtalaşdırma yolundadır. Yəni, belə deyək ki, heç bir koronavirusa aid olmayan, tutaq ki, adicə bir fizioloji məhlulu götürüb koronavirus əleyhinə peyvənd kimi təqdim edirlər. Bu, bütün zamanlarda olub, bütün dərman preparatlarında müşahidə olunacaq bir haldır. Bütün digər sahələrdə də, belə deyək ki, həmin halların müşahidə olması baş verib indiyə qədər də. Və koronavirus əleyhinə peyvəndinin saxtalaşdırılmasında da belə bir halın müşahidə olunması belə deyək ki, müqayisədə birinci hal deyil. Hər bir halda atılan addımların hamısında belə deyək ki, maliyyə marağıdır. Bu maliyyə marağı adi pulun saxtalaşdırılmasında da var, dərmanın saxtalaşdırılmasında da var, hər hansı bir belə deyək ki, avtomobil vasitəsinin ehtiyat hissəsində də var. Və maddi maraq baxımında da indi tələb olunan hal koronavirusdur, hamı koronavirusa maraqlıdır. Ona görə də təbii ki, koronavirus əleyhinə olan saxtalaşdırılma indi belə qabarıq şəkildə üzə çıxır. Tək koronavirusun vaksinində deyil, digər vaksinlərdə də vaxtaşırı saxtalaşdırılmalar müşahidə olunub dünya praktikasında.
Minnətdarıq sizə ətraflı şəkildə fikirlərinizi bizimlə bölüşdüyünüz üçün və digər mövzumuza istəyərdim ki, keçək. Xüsusilə də dünyanı narahat edən məsələlərdən biri və dünyada neft şirkətlərinin gəlirləri ciddi şəkildə azalıb. Təbii ki, buna təsir göstərən bir sıra amillər var. Nəzərə alsaq ki, 2020-ci ili biz pandemiya şərtləri daxilində keçirmişik və bu da öz təsirini göstərib. Digər tərəfdən isə dünyada artıq yeni bir trend var və ənənəvi enerjidən alternativ enerjiyə keçirlər. Bu da müəyyən mənada təsir göstərir deyə mütəxəssislər bildirirlər, amma daha dəqiq şəkildə nə üçün həmin neft şirkətlərinin gəlirləri azalıb, bu barədə ekspertlərimiz danışacaqlar. Amma ilkin olaraq gəlin dünyanın məşhur neft şirkətlərinin qiymətlərinin, daha doğrusu gəlirlərinin nə qədər azaldığına diqqət yetirək və total şirkətinin maliyyə hesabatına nəzər yetirək 2020-ci il üzrə və zərər 7,2 milyard dollardır. Xalis mənfəət 4-cü rübü üzrə 66%-lik bir azalma var, 891 milyon dollar və şirkətin dövriyyəsi 119,7 milyard dollar olub 2020-ci ildə və neft hasilatının həcmi 1,3 milyon barel olub. Yəni 7,2 milyard dollarlıq bir zərərlə işləyib total şirkəti. Bəli, neft şirkətlərinin tarixində ilk dəfə olaraq zərər baş verir və növbəti xəbərdə dünyanın ən böyük şirkətlərindən biri olan BP ilə bağlıdır və onun maliyyə vəziyyətini istəyərdik biz sizə təqdim edək. Elə 3 illik bir göstərici açıqlanıb. 2018-ci ildə bu şirkət 9,4 milyard dollar gəlir əldə etmişdirsə, ötən il, daha doğrusu 2019-cu ildə bu göstərici 4 milyard dollar olub. Amma 2020-ci il üzrə vəziyyət tamamilə pisləşib və 20 milyard dollardan artıq zərəri başa vurub ili həmin şirkət. Bir sözlə, neft şirkətləri 2020-ci ili zərərlə başa vurublar. Az öncə bəzi məqamları vurguladıq, amma daha detallı şəkildə elə bu sahənin mütəxəssisləri danışacaqlar və iqtisadçı Seymur İbadov suallarımızı cavablandıracaq. Seymur bəy, hər vaxtınız xeyir olsun, salamlayırıq sizi. Xoş gördük sizi. Salam. Seymur bəy, təbii ki, neft şirkətlərinin zərərlə işləməsi, gəlirlərinin 2020-ci ildə azalmasının müəyyən səbəbləri var, amma istəyərdik ki, ilkin olaraq detallı şəkildə siz izah edəsiniz, buna təsir göstərən faktorlar nələr olub? Salam, bir daha sualınıza görə təşəkkür edirəm. Yəni, biz bilirsiniz ki, keçən il ümumiyyətlə bir çox ölkələr üçün bu COVID-lə bağlı olaraq bir çox hadisələrlə yadda qalıb. Yəni, mən hesab edirəm ki, keçən il, ümumiyyətlə 2020-ci il uzun müddət müzakirə obyekti olacaq və iqtisadçılar üçün həmin bu dövrdə bir çox yeni yəni, amillər formalaşmış oldu. Çünki pandemiyanın iqtisadiyyata göstərə biləcəyi təsirlər müasir dövrdə biz onun fəsadlarının nə olduğunu müasir dövrdə görmüş olduq. Təbii ki, əsas neft şirkətlərinin yəni zərər görməsinin ən əsas səbəblərindən biri COVID-lə bağlı olaraq ölkələrin müəyyən qapanmalara getməsi idi, istehsal proseslərinin dayanması idi və bununla da bağlı olaraq bildiyiniz kimi neftdə olan tələbatın kəskin olaraq aşağı düşməsi idi. Və eyni zamanda, yəni biz əgər neftin ümumi qiymətinə baxmış olsaq keçən il üçün, görmüş olaraq ki, 19-cu ilin sonlarından başlayaraq neftin qiymətində müəyyən bir düşmələr müşahidə olunurdu. Yəni, neftin qiyməti haradasa 60 dollar civarında idisə ortalama, artıq 20-ci ilin əvvəllərindən biz orada müəyyən bir düşmələr müşahidə edirdik və bu pik nöqtəsini biz 20-ci ilin mart ayında müşahidə etdik ki, bu da OPEC-də iki dövlətin, Səudiyyə Ərəbistanla Rusiyanın hasilatı azaltmaqla bağlı müəyyən bir razılığa gəlməməsi nəticəsində pik nöqtəsi yaşandı. Yəni, qısa müddətli biz futureslarda mənfi qiymətlər müşahidə etdik. Eyni zamanda neftin qiyməti haradasa 15 dollar civarına qədər eniş göstərmiş oldu, düşdü. Və neftin qiyməti uzun müddət ərzində demək olar ki, bir neçə ay ərzində həmin aşağı hədlərdə qalmış olur. Amma bundan sonra isə biz tədricən neftin qiymətində müəyyən bir qalxmaları müşahidə etmiş olduq və söyləmək olar ki, haradasa keçən ilin ortasından nisbətən neftin qiyməti qalxmağa doğru yönəldi və demək olar ki, 60 dollardan düşmüş qiymət səviyyəsini 20
birinci ilin əvvəllərində artıq bərpa edə bildi neft. Bütün bu proseslər təbii ki, bütün neft şirkətlərinin gəlirlərinə təsir edən ən əsas amillərdən biridir ki, negativ olaraq təsir edən ən əsas amillərdən biridir. Zazun, siz bir neçə şirkətin adını vurğulamış oldunuz. Yəni, burada digər gəlirlərini açıqlamış digər şirkətləri də yəni, qeyd eləmək olar. Misal üçün, BP şirkətini qeyd etdiniz ki, 20 milyard dollardan çox zərər edib. Bura mən əlavə edərdim Exxon Mobil şirkətini. Misal üçün, o da böyük neft şirkətlərindən biridir ki, 22 milyard dollar zərərlə bağlanmış olub. Və ümumi, yəni biz bu baxmış olsaq və hesabatların özünə baxmış olsaq, məsəl üçün BP şirkəti keçən illərin bir çox fəaliyyətində bir çox dəyişikliklər etməyə çalışıb. Yəni bu gəlirləri hətta belə deyərdim ki, azaltmaq niyyəti ilə bir çox gedişlər etməyə çalışıb və ən əsas gedişlərdən biri xərclərinin azaldılması istiqamətində olub. Hətta müzakirə obyektlərin, yəni müzakirə olunan məsələlərdən biri ondan ibarətdir ki, neft şirkətlərinin bir çoxu artıq bəzi hallarda aktivlərinin bir hissəsinin satılmasına da çalışıb ki, gəlirlərinin, yəni zərərlərini nisbətən azaltmış olsunlar. Amma bütün bu edilən bu addımlara baxmayaraq, şirkət daxili xərclərin maksimallaşdırılmasına baxmayaraq, neftin qiymətinin kəskin düşməsi nəticəsində demək olar ki, neft şirkətlərinin əksəriyyəti həmin bu ili, 20-ci ili, Seymur bu ağır Bey. İli negativ nəticə ilə bağlayıblar. Bir sualımız var, çox qısa zəhmət olmasa. Bu şirkətlər, xüsusən BP Azərbaycanda hasilatın pay bölgüsündə xüsusilə iştirak edən bir şirkətdir. Neft layihələrində xüsusi payı var. Bəs onların gəlir itkisi, bazar paylarının azaldılması Azərbaycanla bu münasibətlərə, Azərbaycanın neft gəlirlərinə bu layihələrə necə təsir göstərə biləcək? Bilirsiniz, ümumiyyətlə bu tip məsələlər bu şirkətlərin, ümumiyyətlə hər hansı bir biznesə ongoing prosesdə baxmaq lazımdır. Yəni, davam edən bir prosesdə baxmaq. Yəni, bunu belə sadə şəkildə desək, uzunmüddətli bir dövr üçün baxmaq lazımdır. Yəni, hər hansı bir biznes fəaliyyətində bu cür prosesləri göz önünə almaq lazımdır və xüsusilə də bu cür böyük şirkətlər üçün. Yəni, BP şirkəti üçün bu, qeyd edeyim ki, ilk hal deyil. Misal üçün, 2010-2020-ci illər ərzində BP şirkətinin fəaliyyətini analiz etmiş olsaq, biz görərik ki, 2010-2015-ci illərdə BP şirkətinin gəlirlərində negativ göstəricilər olub. Və bunları da əsasən analiz etdikdə belə nəticəyə gəlmək olur ki, həmin dönəmlərdə əsasən yenə də müəyyən bir krizislərin olması, neftin qiymətində müəyyən bir düşüşlərin olması birbaşa olaraq BP şirkətinin də gəlirlərini negativ təsir etmiş olur. Mən hesab edirəm ki, biz bu münasibətlərdə heç bir dəyişiklik görməyəcəyik və bu münasibətlər necə varsa o cür şəkildə də davam edəcək və eyni zamanda artıq 2020-ci il geridə qalıb və bu il üçün olan müəyyən qiymət artımları imkan verəcək ki, bu il ərzində əldə olunmuş gəlirlər hesabına itkilərin ya tam olaraq ya da ki, keçən il olan itkilərin müəyyən bir qismi bağlanılmış olsun. Təşəkkür edirik sizə. Ətraflı şəkildə öz fikirlərinizi bizimlə bölüşdüyünüz üçün elə bu mövzu ilə davam edək. SOKAR da 2020-ci il üzrə maliyyə hesabatını açıqlayıb və elə SOKAR-ın da zərərlə işləməsinə dair nəticələr görürük. Və ölkələr üzrə gəlirlərin bölgüsünə nəzər yetirək. Azərbaycanda 2,7%-lik bir azalma olub gəlirlərdə. Türkiyə üzrə bu 18,7%-lik azalmadır. Gürcüstan üzrə 10,8%-lik azalma müşahidə olunur. İsveçrə üzrə 2,1 dəfə və Birləşmiş Ərəb Əmirlikləri üzrə gəlirlər 29,1% azalıb. Deməli, SOKAR-ın da 2020-ci il üzrə gəlirləri kifayət qədər azalıb bütün ölkələr üzrə və görək bunun səbəbləri nələrdir? Elə SOKAR-ın sözçüsü İbrahim Məhmədov bu və digər suallarımızı cavablandıracaq. İbrahim bəy, xoş gördük sizi. Hər vaxtınız xeyir olsun. Sağ olun. Hoş gününüz olsun. İbrahim bəy, SOKAR-ın Azərbaycanın əsas neft gəlirlərinin formalaşdırdığı bir şirkətdə maliyyə hesabatı açıqlandı və gəlirlər də kifayət qədər azalıb. Biraz əvvəl dediyimiz kimi bir sıra fəaliyyət göstərdiyi ölkələrdə də bu gəlirlər azalıb. İstərdə siz onun səbəbini izah eləyərsiniz və bu il üzrə gözləntiləriniz varsa onun da zəhmət olmasa deyərdiniz.
Əslində bu azalma gözlənilir də, artıq gözlənilirdi. Çünki bütün şirkətlərə bu COVID-19 pandemiyası ilə əlaqədə olan iqtisadi böhran toxunmuşdu. Zokar indiyə qədər 2008-ci ildən bəri 13 dəfə maliyyə hesabatını açıqdı, yəni 13 il üzrə maliyyə hesabatını açıqdı. Bu 13 ildə 11-ini mənfəətlə tamamlayıb, ikisini isə zərərlə tamamlayıb. Bunlar ümumi mənfəət 10 milyarddan çox olub, ümumi zərər isə 3 milyarddan çox olub. Beləliklə, 13 ilin deyək belə nəticəsinə görə Sokar yenə də 7 milyarddan mənfəət edib. Amma bu 2 ildə nəyə görə zərər baş verib, bunun səbəblərini biz izah etmişik. Birinci dəfə bu olub 2015-ci ildə. 2015-ci ildə bilirsiniz ki, ölkədə devalvasiya olmuşdu və devalvasiya nəticəsində Sokarın ölkə daxilində satdığı əsas məhsulların dəyəri 2 dəfə azaldı. Və bu da onun əməliyyatlarına, şirkətin əməliyyatlarına təsir göstərməyə də bilməzdi. İkinci dəfə isə ötən il oldu. Ötən il isə bütün dünya iqtisadiyyatı üçün, o cümlədən də neft sənayesi üçün ən ağır illərdən biri kimi tarixdə qalacaq. Dünyanın ilk onluğun yer alan neft şirkətləri arasında, yəni 10 neft şirkətinin 6-sı zərərlə tamamlayıb ötən ili, biri hələ hesabatını açıqlamayıb. Və hamısının ümumilikdə mənfəət nisbəti azalıb. Yəni, gəlirlərin azalması və zərərlərin yaranması gözlənilən idi. Bunun qarşısını almaq üçün keçən il müvafiq tədbirlər görüldü və əgər həmin tədbirlər görülməsəydi, əlbəttə ki, zərər daha böyük ola bilərdi. Çünki ötən il, dediyim ki, riskli olmayan bir böhranla üzləşmişdik. Ancaq əsas əməliyyat sahələrimizdə, o cümlədən neft hasilatında və neft ticarətində biz əksinə mənfəətə nail olduq. Hətta Sokar 2019-cu ildən daha yaxşı nəticələrə nail oldu bu sahələrdə. Ancaq digər sahələrdə isə mənfəətdən, deməli, zərərdən yaymaq mümkün olmadı. Misal üçün, bəzi ölkələrdən, Türkiyə kimi bir ölkədə, bizim ən çox xarici sərmayələrimiz olan bir ölkədə böyük zərərlə üzləşdik. Bu da qaçılmaz idi, çünki bu ölkələrdə bəzilərində çox yüksək inflasiya baş vermişdi. Həmin ölkənin valyutasının dəyəri kəskin şəkildə düşmüşdü. Və bu da bizim gəlirlərimizə, yəni dollara çevirəndə, manata çevirəndə öz əksini göstərməsi labir idi. Lakin bu daimi bir faktor deyil. Mənfəət hər il dəyişir və ümid var ki, bu il artıq biz yenə də mənfəət həddinə çıxa bilərik başqa şirkətlər kimi. İbrahim bəy, bir sualım da olacaq. Söyləyirsiniz ki, bu il mənfəətlə başa vuracağınıza ümid edirsiniz və təbii ki, artıq bir neçə ayı geridə qoymuşuq. İlkin olaraq göstəricilər nələrdən ibarətdir? Yəni, ilin sonuna kimi hesabat verilərkən artıq mənfəətlə başa vurduğuna dair məlumatlar əldə edə bilərikmi bu proqnozlardan çıxış edərək? Xanım, biz deməli, maliyyə nəticələrini illik üzrə Sokar açıqlayır, hər il üzrə açıqlayır və illik nəticələr açıqlanmamışdan qabaq beynəlxalq audit şirkəti Ernst & Young tərəfindən yoxlanılır, təsdiqlənib, ondan sonra açıqlanır. Ona görə biz hər hansı bir nəticəni bu yoxlama aparılmadan da açıqlaya bilmədik. Lakin ümumilikdə biz görürük ki, bazarda artıq nikbin hava var, neftin qiyməti artmaqdadır. Bu da labirdir ki, neft şirkətlərinin əməliyyatlarında müsbət təsir göstərir. Dediyim kimi, başqa şirkətlərdə, məsələn, ötən il, 10 aparıcı dünyanın ən böyük 10 neft şirkətindən 6-sında zərər olmuşdu və onların zərəri Sokar kimi deyil. Məsələn, Sokarda 1 milyard zərər olubsa, orada 20 milyard, 22 milyard kimi zərərlər olub. Amma sonraki illərdə onlar da bunun əvəzini çıxacaqlar çox güman ki, biz də bunun əvəzini çıxacaq. Bunu da mən qeyd edim ki, bəziləri soruşa bilərlər ki, bu deməkdir ki, Sokar zərər edibsə, bu deməkdir ki, ölkə ümumilikdə zərər edib, həmin il bu belə də deyil. Çünki ölkənin neft gəlirlərinin böyük hissəsi Sokarın xəzinəsinə getmir, birbaşa dövlət neft fonduna gedir. Yəni, o Azəri Çıraq Günəşlidən daxil olan mənfəət dövlət neft fonduna cəmləşib, oradan da dövlət büdcəsinə transfer olunur. Buna görə yəni dövlətin mənfəəti öz yerində düzdür, orada da azalmalar olub, çünki neftin qiyməti azalmışdı. Ancaq bu baxımdan dövlət neft fondu zərər etmədi və dövlətin ümumi gəlirlərinə, yəni zərər kimi bir təsir olmadı. Ancaq Sokarın əməliyyatlarına, bəli, ümumilikdə indiyə qədər 2 il, 2 dəfə olub ki, zərər yaranıb və inşallah ki, bunun qarşısını gələcəkdə də alınmalıdır. Belə deyək də, belə bir çətin vəziyyətdə yüzlərlə neft şirkətinin müflisləşdiyi bir ildə
yenə zərəri azaltmaq da özü bir qənaətbəxş nəticə sayılsa da, əlbəttə ki, sonraki illərdə bununla kifayətlənmək olmaz. Sokar mənfəətini də artırmalıdır, yeni strategiyanı tətbiq etməlidir və cənab prezidentin bizə göstərdiyi islahatları həyata keçirməklə qarşıdakı 10 illiyi yüksək mənfəətlə tamamlamalıdır. Çox sağ olun, minnətdarıq sizə ətraflı şəkildə məlumat verdiyiniz üçün. Belə, dəyərli izləyicilərimiz, əslində iqtisadçılar və adiyyatı qurumlar izah etdilər ki, nə üçün neft qiymətlərində, daha doğrusu neft şirkətlərinin gəlirlərində azalma müşahidə olunub. Amma 2021-ci il üzrə proqnozlar kifayət qədər nikbindi və hesab edirlər ki, mənfəətlə başa vura biləcəklər. Amma bütün hallarda BP, Total və digər şirkətlərin təcrübəsini diqqət yetirsək, onlar daha çox alternativ mənbələrə, alternativ enerji mənbələ istinad edərək zərərləri minimuma endirmək və qarşılamaq niyyətindədirlər. Belə, bu mövzu ətrafında kifayət qədər geniş şəkildə danışdıq, amma bugünlərdə həm də sosial şəbəkələrdə müzakirə edilən əsas məsələlərdən biri də media haqqında qanundur və hər gün yeni detallar açıqlanır və ictimaiyyətin də müzakirəsinə çıxarılır və uzun illər bütün jurnalistlərin də ən çox üzləşdikləri çətinliklərdən biri məhz istinad mədəniyyətidir. Ölkədə jurnalistlər arasında buna dair hər zaman müzakirə aparılır, amma qanunvericilik çərçivəsində bu hələ ki, həyata keçirilmirdi. Artıq media haqqında qanun bütün bunları da tənzimləyəcək. Yəni, artıq biz agentliklərdən xəbər götürən zaman mütləq buna istinad etməliyik. Elə media eksperti Aynur xanım Kərimova ilə istəyərdik bu haqda söhbətimizi aparaq. Aynur xanım, buyurun. Buyurun studiyamıza. Hoş gördük sizi. Hoş gördük. Sabahınız xeyir. Aynur xanım, son zamanlar, xüsusən bu qanun, yenilik, İstinad mədəniyyətinin mətbuatda, mediada təşkil edə biləcək mi sizsə? Əslində, qanunlar nəyisə dəqiq əməl etmək üçün deyil, eyni zamanda müəyyən bir istiqaməti göstərmək üçündür. Ona görə mənə elə gəlir ki, təbii buna yaxşı bir səbəb olacaq, istinad mədəniyyətini gözləməyə yaxşı, gözəl bir səbəb olacaq. Sadəcə mən bir qədər çərçivələri müəyyənləşdirmək istəyirəm. Bu an media haqqında qanun ictimaiyyətə hələ ki açıq deyil, çünki prosesdədir, işləmə prosesindədir. Mən sadəcə bir qapalı müzakirədə iştirak etmişdim və bu deyilən informasiyalar, bu sızılan informasiyalar, ola bilir ki, hansısa açıqlamalardır, amma tam sonuncu variantı deyil. İstinad mədəniyyəti əslində jurnalistika hüququ sahəsidir, jurnalistika hüququ sferasıdır və bu sfera nə vaxt fəaliyyətə başlayır? Sənin yazın çap olunduqdan sonra 3 problem çıxır cəmi. Hüquqla bağlı cəmi 3 problem çıxır. Birincisi, sən qeyri-korrekt informasiya verirsən və bu kiminsə şəxsi həyatına, yaxud kiminsə biznesinə və s. təsir edir. Sən korrekt İkinci situasiya, sən korrekt informasiya verirsən və bu kiminsə yenə də şəxsi həyatına və reputasiyasına təsir edir. Və üçüncü problem əsas, sən çap elədiyin materialın müəllif hüquqları və istinad hüquqları olmaya bilər, yaxud ola bilər. Ona görə bu çox ciddi həll olunmalıdır. Çünki ideya prinsip nədir? Sənin hazırladığın intellektual məhsul sənin özünə həm iqtisadi baxımdan, həm mənəvi baxımdan gəlir gətirməlidir, dividend gətirməlidir. Və ondan istinad olmadan, istifadə olunan da təbii ki, bir qədər haqsızlıq və ədalətsizlik üzə çıxır. Ona görə mənə elə gəlir ki, bu vurğu, qanunda bu vurğu çox dəqiq vurulacaqsa və dəqiq çərçivələr bəlli olacaqsa, biz jurnalistlərə çox kömək olacaq. Vizual mediada mən fikirləşirəm, əsasən bu hüquqlar digital mediada, rəqəmsal mediada daha çox pozulur. Çünki vizual mediada mən indi fikirləşirəm, bizim yaranandan indiyə qədər medialarımız, televiziyalarımız öz arxivlərini çox yaxşı qoruyurlar. Məsələn, baxın, bizim dövlət televiziyası ASTV-nin arxivlərindən istifadə etmək, onlar çox onu gözəl qoruduqları üçün məhz biz onlara hökmən istinad verməliyik. O kadrlar əgər varsa, onun özünün qızıl fondu var və s. Yəni, bu baxımdan ASTV müəllif hüquqlarının qorunması, öz materiallarının qorunması sahəsində çox maraqlı və buna çox dəqiq əməl eləyən bir qurumdur. Amma digital mediada təbii ki, istinad mədəniyyəti, sən işləyirsən, tər tökürsən, neçə qaynaqlar axtarırsan və s. Və birdən-birə kimsə bunu sənə istinad vermədən, yaxud öz adı ilə verir ki, təbii ki, bu bir qədər ədalətli bir qərar deyil. Aynur xanım, təbii ki, qanunvericilik bunu diktə edəcək, amma daha sonra icraatda bu necə həyata keçiriləcək, əsas problemlərdən biri də bundan ibarətdir. Sizin də söylədiyiniz kimi, əsasən informasiya agentliklərindən xəbərlər oğurlanır, belə deyək, və söylənilir ki, yeni qanuna əsasən, belə deyək, mətbuata sızan ilkin məlumata əsasən, bu ya abunəlik əsasında olmalıdır, ya da müqavilə ilə həyata keçirilməlidir. Sizcə, bugünkü Azərbaycan jurnalistikasının reallığını nəzərə alsaq, bu nə dərəcədə işləyəcək?
Yəni, əslində biz bu an jurnal media ümumiyyətlə elə bir periyoddadır ki, biz transformasiya olunmalıyıq hökmən. Nə üçün bu transformasiya nəyə bizə vacibdir? Biz sivil reislərə düşməliyik. Mətbuat sivil reislərə düşməlidir. Və burada həmin o cəngəllik qanunları işləməlidir ki, əgər mən bunu daha tez üzr istəyirəm ifadəni ki, uğurladım və yerləşdirdimsə bu daha normal olacaq. Yox. Yəni, əslində bizim özümüzə və jurnalist kimi özümüzü daha konfortlu hiss etməyə yönəlmiş bir qərardır. Amma istinad mədəniyyətinin nəyi gətirəcək? Bunun müsbət cəhətlərini mən sizə deyim. Sən öz intellektual mülkiyyətini qorumuş olacaqsan, sən bundan əgər imkan varsa, bundan müəyyən dividendlər əldə eləyəcəksən və bu informasiyanı təmiz, normal formada sənə çatdıracaq. Digital mediada daha çox mən fikirləşdim, baxdım, yəni sırf mən bu an bu sahədəyəm. Bu situasiyalar kifayət qədər tez-tez təkrar olunur, amma son zamanlar, haradasa son 1-2-3 ilə bu transformasiyalara görə o mədəniyyət formalaşmağa başlayır. Çünki məsələn, sadəcə sən görəndə ki, sənin saytın istinadsız verilirsən, sadəcə zəng eləyirsən, danışırsan və deyirsən ki, zəhmət olmasa istinadın, əsasən istinadı verirlər, əsasən. Amma ayrı problem o tərəfi odur ki, məsələn, üçlü, dörtlü qaynaqlarla istinadlar verilir. Yəni ki, bir qədər tənbəl jurnalistikadır, bir qədər də gülüncdir. Yəni, məsələn, baxırsan ki, X agentliyi, Y agentliyinə əsasən Z agentliyinin verdiyi məlumata görə, yəni bu artıq bu deməkdir ki, sən özün normal kontent yaratmırsan və üçlü qaynaqlar verirsən. Yəni, bu artıq profesionalizm baxımından təbii ki, bir qədər zəif fəaliyyət göstərdiyinin bəlirdir. Aynur xanım, istinad hüququnun qorunması eyni zamanda o dediyiniz bir neçə o üçüncü, dördüncü mərhələli o yayım prosesi ki, baş verəcək. Bu, bəzi mətbuat xidmətlərinin bazardan çıxmasına gətirib çıxara biləcək. Bu, eyni zamanda bir mətbuatda bir problemi yaratmayacaq ki, siz? Baxın, Yunanlar kimi deyəcəm, güclü qazansın. Əslində, yəni, həmin sahədə rəqabətdə əgər sən davamlı deyilsənsə, təbii ki, onu aradan çıxmağa çox yaxşıdır. Çünki, baxın, böyük agentliklər var. Agentliklər, xəbər saytları, bunları bir qədər fərqləndirməliyik. Agentliklərin funksiyası sırf xəbər üretmək və bu xəbəri çox zaman, əgər bu imkan varsa, bu bazar varsa, satmaqdır. Məsələn, Associated Press dünyanın ən sayılan informasiya agentliklərindəndir və onun xəbərlərini kimsə öz adı altında çap edilmək heç vaxt ağlına gəlmir. Çünki bu, kifayət qədər sivil reislərə qoyulmuş bir prosesdir və hər bir digital sorsun, hər bir digital mənbənin özünün kiçik bir xatırlatması, özünüz bilirsiniz ki, əgər istinad verərkən gipirliklər verilməlidir, buradan götürülən xəbərlər və s. demək, onların o bəlirtici brand markaları üstündən götürülməməlidir, əgər xəbərlərdirsə, yaxud foto şəkillərdir, audio-vizual yazılar, bunlar hamısı çox dəqiq gözlənilməlidir. Yəni, bu bir paralel aparsaq, bilirsin, nəyə oxşu, kinematografda sən pirat kopiyalardan istifadə etməyinə oxşu. Yəni, o dərəcədə düzgün olmayan bir hərəkətdir. Eyni şeydə sən, məsələn, hansısa bir agentliyin təsvirini götürüb onun üzərindən watermarkı, o işarəni silib qoyursansa, təbii ki, bu sənin qeyri-profesionalizmindən xəbər verir. Aynur xanım, sizin də söylədiyiniz kimi, əslində xəbər saytlarında yayımlanan böyük məqalələrdə daha çox istinad verirlər. Yəni, digər saytlardan götürəndə istinad verirlər. Amma əsas problem, mənim fikrincə, bəlkə də subyektiv yanaşmamdır, xəbər agentliklərindən götürülən məlumatlardır. Əslində, kiçik olan, bəzi hallarda ekskluziv olan xəbərlərin oğurlanması məsələsidir. Və bu yeni qanun bunu tənzimləyə biləcəkmi? Tutaq ki, belə deyək, abunə əsasında bunu reallaşdırdıq. Bu zaman bu bazar buna imkan verəcəkmi? Və yaxud da rəqabət işin daha yaxşı olmasına gətirib çıxara biləcəkmi indiki durumda? Çünki indiki vəziyyətdə bir o qədər də istənilən televiziya və yaxud da xəbər saytları abunəlik əsasında həmin agentliklərdən məlumatı almaq istəmirlər. Yəni, Reuters effekti, keyfiyyəti yoxdur bugün. Razıyam sizlə. Abunəlik o deməkdir ki, mən ekskluziv hansısa bir produkt sizə satıram və nəzərə alın ki, bizim agentliklər o ekskluziv hansı həcmdə o ekskluziv produktu satırlar ki, sən onu təbii ki, pul vermək, maddi o münasibətlərə girmək, sənə nəsə əsaslandırmalısan. Məsələn, bizim hansısa bir məşhur agentlik çox lazımlı bir informasiya satırmı, satmırmı? Baxın, bu an siz yəqin ki, bilirsiniz, işgüzar səhərdəyik, Bloomberg-in verdiyi məlumatlar çox bahalıdır, düzdür və onlar demək olar ki, qapalıdır. Sən yalnız abunəlik haqqı ilə alıb onları yerləşdirə bilərsən. Biz Bloomberg qədər keyfiyyətli material verməyə hazırıqmı? Bu material, yaxud
o qədər operativ məlumat verməyə hazırıqmı ki, biz məhz pulumuzu ödəyərək oradan informasiya alaq. Yəni ki, bu əslində rəqabətə gətirib çıxarır və yaxşı rəqabət əslində keyfiyyətin artılmasına gətirib çıxarır. Mən elə gəlir ki, bu uğurlu bir seçim olar. Abunə ilə sən adekvat, sənin ödədiyin pula adekvat məhsul alasan, produkt alasan. Aynur xanım, dünyanın bir sıra ölkələrində bu məhsullar da çox diqqət yetirilir və müəlliflik hüququ qoyulur, istinad mədəniyyəti hökmən olmalıdır. Qanun olsa da olmasa da, amma Azərbaycanda bununla bağlı qanun deyək ki, qəbul olundu. Amma real yanaşsaq, nəzarət necə olacaq? Yəni, bunun bir nəzarət mexanizmində, icra mexanizmində olmalıdır ki, belə problemlər olmaz. Razıyam sizlə, mediada ümumiyyətlə nəzarət anlayışı həmişə ən zəif bir nöqtədir. Çünki, baxın, rəqəmsal media elə bir ortamdır ki, yəni böyük bir okeandır və o okeanda bunun hamısını izləmək bir qədər çətindir, nəzarət mexanizmi. Demək, nəzarət mexanizmi həll yolu deyil. Demək, insanlar, jurnalistlər öz beyinlərindən başlamalıdırlar ki, yəni bunu sadəcə olaraq qeyri-etik hesab eləməlisən ki, sən kiminsə əməyini mənimsəyirsən və öz adına altında verirsən. Mənə gəlir ki, bunu biraz zamana buraxmalıyıq. Çünki zaman keçdikcə təhsil səviyyəsi, yanaşma, problemlərə yanaşma səviyyəsi, sonra beynəlxalq aləmlə, beynəlxalq jurnalistikada özünü müqayisə etmək səviyyəsi artdıqca, yəni mən həmişə maarifçiyəm, mən buna inanıram. Maarifin və pozitiv bilgilərin çox normal təsir etdiyinə inanıram. Ümid edirəm ki, bu artdıqca insanlar özləri, jurnalistlər özləri kiminsə əməyini götürüb istimadsız və s. verməyə özləri sadəcə utanacaqlar, yəni sadəcə bunu eləməyəcəklər. Ki, mən sizə deyim, hal-hazırda biz elə bir periyoddayıq ki, artıq o aktorlar dəqiq müəyyənləşir mediada, digital ortamda aktorlar dəqiq müəyyənləşib, onların yeri dəqiq müəyyənləşib və onlar artıq öz profesional davranışını tənzimləmək zorundadılar və bunun fərqindədirlər çox. Yaxşı ki, bunun fərqindədirlər. Müzakirə edilən məsələlərdən biri də məhz istinad edilərkən yalnız üçdə birinin götürülə bilməsi və mətnin digərinin təbii ki, həmin şəxs tərəfindən, yəni agentlik tərəfindən və yaxud da sayt tərəfindən özünün istehsal olunmasıdır. Sizin fikrinizcə bu nə dərəcədə uyğun bir variantdır? Yəni, yalnız üçdə bir hissəsinin istinad edilməklə götürülməsi. Yəni, mən fikirləşirəm ki, bu media agentliyi bununla bağlı hansısa bir belə agresiv nələrin səhiyyatı keçirilməyini demir. Sadəcə şərtlər qoyur. Yəni, sənə deyir ki, sən əgər bir yazı götürürsən, heç olmasa üçdə bir hissəsini sən istinadını verməlisən. Yəni, bu sırf etik bir şeydir. Bu, hansısa cəza, nə bilim, hüququn, nə bilim, cəzalandıran əli deyil. Yəni, bu, baxın, jurnalistika elə bir ortamdır, yaradıcı ortamdır, çox profesional ortamdır. Və orada bunlar mənə elə gəlir, harca bir şərti arzu olunan bir şeydir. Üçdə biri, yəni, sən materialı tövlükdə götürürsən və öz adına verirsən ki, təbii ki, bu düzgün deyil, ən azından üçdə biri. Amma burada bir vacib momentdə bu mexanizmlərin sonradan necə işləyəcəkdir. Çünki özünüz bilirsiniz ki, jurnalistika qədər dinamik ikinci bir sahə yoxdur, çox dinamikdir. Və sən hər dəfə belə bir proseslər baş verəndə, sən məhkəməyə müraciət edirsən, ədalətin bərpa olunması və s. bunlar kifayət qədər vaxt, enerji alır. Ona görə bunun daha çevik yollarını tapmaq lazımdır. Həmin o üçdə bir dediyiniz məsələ o çevik yollardan mənə elə gəlir ki, biridir. Amma yenə deyirəm, biz bu an elə bil ki, kofedə fala baxırıq. Əslində, bizim əlimizdə heç bir qanunun nə layihəsi var, nə bir şey. Sadəcə bu yayılan bəzi eksklüziv ilkin müzakirələrdir. Yer gəlmişkən mən istəyərdim ki, bu qanun kifayət qədər geniş müzakirə olunsun. Özü də ictimaiyyətdən də əlavə profesional segmentlər, hüquqşünaslar arasında çox istəyərdim müzakirə olunsun, jurnalistlər arasında müzakirə olunsun. Çünki kollektiv mining deyirlər də, kollektiv təfəkkür kifayət qədər bəzən realistik həllər çıxarır ortaya. Aynur xanım, əslində müzakirə olunur. Səhv etmirəmsə, həm hüquqşünaslarla, həm də jurnalistlərlə qrup şəklində bu qanun müzakirə edilir. Elə bəlkə də mətbuata sızmasının da səbəb olur. Vizual media, demək, vizual medianı təmsil edən insanlar arasında hökmən olmalı, digital media hökmən olmalıdır. Qəzetçilər arasında, hüquqşünaslar. Mən hətta deyirəm, bunun texniki tərəfləri də hökmən müzakirə olmalıdır ki, çünki orada da ödənilmə məsələləri var, müəllif hüquqların qorunması məsələləri var. Ona görə, yəni mən müxtəlif seqmentlərdə bunun müzakirəsinin tərəfdarıyam. Aynur xanım, media haqqında qanuna yeni dəyişiklər müzakirə olunur, yeniliklər, yeni yanaşmalar olacaq. İstinad hüququ və s. belə bir yeniliklər var və bildiyim qədərlə siz də bu proseslərdə birbaşa iştirak edirsiniz. Bu qanun deyək ki, qəbul olundu. Bu qanunun qəbulundan sonra media sektorunda, media bazarında siz nələri müşahidə edəcəksiniz? Yəni, nəyi görəcəyik, hansı yeniliklər olacaq sizə?
Aha, nə baş verəcək? Əslində proqnoz verməkdən çox qorxuram düzü, amma düşünürəm, yenə deyirəm, mən fikirləşirəm ki, Azərbaycanda media çox uzun bir durğunluq periodundan sonra dəyişməyə labüd bir situasiyadadır. Çünki media cəmiyyətin istədiyi səviyyəni, cəmiyyətin tələb etdiyi səviyyəni verir. Məsələn, çox bizim hüquqlarımızın, çox sadə hüquqlarımızın daxilində informasiya hüququ da var. Biz yəni vətəndaş olaraq informasiyanı bu an, bu dəqiqə almaq istəyirik. Yəni məsələn, çox uzağa getməyə, müəllim frazası işlədim. Çox uzağa getməyə. Bu yaxınlarda baş verən sadəcə bir təbii bir prosesi vaxtında təbii bir fəlakət də deyil, accident, palçıq vulkanı nəzər. Onun vaxtında informasiyanın çatdırılmaması ona gətirir çıxarır ki, kifayət qədər narazılıq olur ki, yəni bu informasiyanı mən almalıyam və bu mənə deyilməlidir. Çox sadə, yəni burada da jurnalistlə dövlət qurumları açıq informasiya arasında münasibət çox diqqətlə öyrənilməlidir. Yəni ki, o qurumlar, bu onların birbaşa, önəmli fəaliyyət sahəsi olmalıdır ki, jurnalist sizə müraciət eləyəndə siz anında cavab verməlisiniz, bu informasiyanı anında açıq informasiyanı verməlisiniz. Çünki vətəndaş olaraq bu bizim hüququmuzdur. Biz jurnalistlər vətəndaşların təmsilçiləridir. Biz onların maraqlandığı şeyləri soruşuruq və onları da biz dərhal almalıyıq. Ona görə də belə kazusların olmamağı üçün mən fikirləşirəm ki, media haqqında qanun növbəti bir addım olacaq. Bizim gözəl transformasiyamıza bir addım olacaq. Yəqin ki, qanun layihəsi təsdiq edildikdən sonra və yaxud da ictimaiyyətə tamamilə açıqlandıqdan sonra bir daha bu məsələləri müzakirə edəcəyik və qaranlıq qalan məqamları çox möhkəm tənqidlər etməliyik, çox normal feedbacklər verməliyik, çox aktiv olmalıyıq. Çünki son nəticədə hamımızın maraqlı olduğu bir sferadır. Ona görə həm diffamasiyayla bağlı, həm qarayaxmayla bağlı xeyli şeylər var ki, bunlar çox bilirsin necə belə boğazın tutulana qədər bunlarla mübarizə və mübahisə eləməlisən hökmən. Təşəkkürümüzü bildiririk sizə studiyamızın qonağı olduğunuz üçün və dəyərli fikirlərinizi bizimlə bölüşdüyünüz üçün. Minnətdarıq maraqlı müzakirəyə görə. Belə, dəyərli izləyicilərimiz, bugünlük sizə çatdıracaqlarımız bunlardan ibarət idi. Yeri gəlmişkən Müdafiə Nazirliyi Laçının Şeylanlı kəndindən görüntülər yayımlayıb və elə az sonra siz həmin görüntüləri də izləmək şansı əldə edəcəksiniz. Amma biz sizinlə sağollaşmalıyıq. Özünüzə yaxşı baxın. Hələlik. Sabah yenidən görüşəcəyik. Sağ olun, sağ olun.